Hər vaxtın xeyirini Atik. Buyur, eşitək səni və hadisənin təfərrüatlarını bizə danış. Natiq, deməli, Ermənistan silahlı birləşmələri işğal altındakı ərazilərdən, yəni mənbəyin işğal altındakı ərazilərdən götürülən Qarqar çayı vasitəsilə Azərbaycanın nəzarətində olan hissəyə minalar axıtmağa davam edir və həmin minalardan biri tank əleyhinə olan bir mina Qarqar çayı vasitəsilə Ağcabədinin yuxarı qiyamətdilini kəndinə qədər gəlib çıxıb və bu ərazi elə bir yerdir ki, yəni çay həm Ağdamı, həm də Ağcabədinin həm sərhəd olan hissəsidir ki, məndən sağ hissədə Ağdamın əkin sahələri yerləşir, sol tərəfdə isə Ağcabədin əkin sahələri. Hazırda da gördüyünüz kimi minanın zərərsizləşdirmə prosesi baş verdi, elə canlı yayında. Anaman əməkdaşları tərəfindən həmin mina çayda aşkarlanıb və minanın zərərsizləşdirmə prosesində bir az əvvəl elə burada gördüyünüz kimi həmin ərazidə baş verdi ki, daşınması mümkün deyildi, döyüş başlığı üzərində idi. Bu səbəbdən də yerindəcə məhv edildi. Natiq. Təşəkkür edirəm. Bu hər halda belə deyək ki, ərazidə olaraq o ekstremi yaşadın. Bu hər halda təhlükəli bir məqam idi. Və digər məlumatları hər halda reportajda biz səndən eşidəcəyik. İzləməkdə davam edirsən hadisələrin təfərrüatları.